geri, dönməz geri, hey, dönməz geri, Azərbaycan əskəri. Ali Baş Komandanın əmrinə hər zaman hazır. Yəni, müharibə elan olursa, buradakı qardaşlar, buradakı oğlanlar, son nəfəsimizə kimi hər zaman burada hər şeyimizi atırıq, vətən uğrunda vuruşmağa hazırıq. Canla başla. Qız gəlinlər həcər olsun, kişilərdə həpər olsun, kaş millətdə ruh yaşasın. Boş oturma, çalış dedi, xidmət elə vətənə, sülüm sənə halal olmaz, sən baş əysən düşmənə. Boş oturma, çalış dedi, xidmət elə vətənə, sülüm sənə halal olmaz, sən baş əysən düşmənə. Marş irəli, hey, marş irəli, hey. Azərbaycan əskəri, dönməz geri, hey, dönməz geri, Azərbaycan əskəri. Yastığımız vətəndaşı, yorğanımız sar olsun. Biz bu yoldan dönər olsa, namus bizə ar olsun. Nə gözəldir ölmək bizə, sevgili vətən üçün. Yanar ürək, yur eşkilər daima için. Marş girəli, hey, marş girəli, Azərbaycan əskəri. Dönməz geri, hey, dönməz geri, Azərbaycan əskəri. Azərbaycan əskəri, Azərbaycan əskəri, Azərbaycan! İçdən təmiz milləti, sevgi milləti, heç sevmirik ölümə, itmə, qaçmağa. Biz sevirik, həmişə şadlıq olsun, şənlənək. Bax, nə gözəl oğlumuz oxudu, Allah səsibə qoğla, qüvvət versin, bax. De gəlsin, de bir dənə vətən şeiri deyək, nə qoy uşaqlar bir az da ruhlansınlar. Millət əzər ədilərdə, kəş millətdə ruh yaşasın. Əyri qəddi düzələrdə, kəş millətdə ruh yaşasın. Sabirlərə salam olsun, qız gəlinlər həcər olsun, kişilərdə həpər olsun, kəş millətdə ruh yaşasın. Bizlər hamımız qəribçilikdə yaşayırıq. Bütün şəhidlərimizə Allah rəhmət eləsin. Yəni biz qəribçilikdə yaşasaq da, Ali Baş Komandanın əmrinə hər zaman hazırıq. Yəni, müharibə elan olursa, buradakı qardaşlar, buradakı oğlanlar, son nəfəsimizə kimi hər zaman burada hər şeyimizi atırıq, vətən uğrunda vuruşmağa hazırıq. Canla başla. Vətən bizim həqiqətən də müqəddəs yerimizdir. Bizim torpağımız çox müqəddəsdir. Biz çox gözəl yerdə yaşayırıq. Heç bir torpaqda 9 iqlim Allah Taala ora vermir. Yəni bizim o müqəddəs yerlərimiz bir dəqiqə düşmən tahtağındadır. Amma ala-ala gedirik, sona kimi də getməliyik. Bunu dayandırmaq olmaz. Yəni bizim torpaqlarımız 23 ildir, əclafların əlinin altındadır. Yəni bizim şəhidlərimizin Allah rəhmət eləsin, ruhunu şad eləsin. Hamımız hazırıq. Vətən, yəni belə oğlanların var. Hər zaman səninlək, vətəninlək. Ən əsası da, harada olursa olaq, həmişə bir olaq. Çünki biz Azərbaycanlıyıq, bunu unutmuram. Harada olursa olaq, həmişə bir-birimizə dəstək olaq. Cənab Prezidentimizin əmrinə hər zaman hazırıq. Tək elan olunsun. Özümüz Gəl. Almaniyada yaşasaq da, ürəyimiz Qarabağda döyüşən əskərlərləndir. Ay, yaşadır. Sağ olun. Qarabağda.